Bu artık üçüncü uşaqdır ki, saç uzundur. Valideynlərə buradan keçən dəfə o birisi uşağın valideyni dedi ki, bu dəfə saçını kəstirib gətirəcəm, təzədən efirə çıxır. İnşallah iyunun birində. Gəl otur, adın nədir sənin? Xaqan Kərimli. Xaqan Kərimli, otur Xaqan. Kostümlə bilən otura biləcəksən. Keyfin necədir? Yaxın. Darıxmırsan belə? İsti olmur? Yox. Qəşəngdir. Neçədə oxuyursan? 3B. 3B oxuyursan. Buradan 3B uşaqlara salamlar çatdır uşaqlarınıza. De ora kameraya bax. 4-ə bax. Aha de. 3B. 3B. Uşaqlarına salam. Uşaqlarına salam. Sən rus bölüm oxuyursan? Bəli. Deyirəm, düşünür sonra danışır. Böyüyəndə vəkil olacaqsan, ha? Bəli. Yaxşı oxumaq lazımdır ona görə. Evdə neçə uşaqsınız? 3. Adın necə idi? Xaqan Kərimli. Xaqan Kərimli. Xaqan şükür var, ha? Xaqan şükür var. Xaqan, o Xaqandır. Onlar tanıysan? Futbola marağın var? Hə. Oyna bilirsən top? Bəli. Eşitdim, 3 filmə çəkilmişsən? Bəli. 3 filmə. Gəl belə elək, çantanı verək, o yalda məktəb ləvazimatlarını. Deməli, çantanın içində dəftər, qələm, hər şey var. Sən məktəbdən gəlirsən, gəlib... Gəl, dayın da sizə gəlib, Ergün dayın. Gəlib sevinəcək, bu obraz yaradacaqsan, mən də rejissoruyam. Bu obraz yaradacaqsan ki, dayı... Dayı, gəlmişəm məktəbdən 5 almışam. Mənə nə hədiyəyə alacaqsam, istədiyim telefonu alacaqsan, yoxsa uşaqlarımsa dərdi amanı telefonda. O telefonu alacaqsan, yoxsa yox. Ergün, gəl bura, geçsən ora. Keç o tərəfə, keç, keç. Sevinəcək gələcəksən, o söz deyəcəksən. Görə indi onu yarada biləcəksən o səhnəni. Keç ora. Ergün, sən də burada otur. Güyək, sən də burada otur. Gəl, gəl. Telefonla. Aha. Buyur sən də telefonu nəsə. Başda gəl. Hakan, gəl. Bir səhnəcik olurluq, aha. Uşağın götürməliyəm, ona görə. Tanış. Qoy, gəldim qadam, nə dərsin? Qavar, nə yox? Nə dər keçdə dərsin? Yaxşı, 5 almışım. Sən alma, qoy sən qadan alma. Nədən aldın, idmandan yoxsa musiqdən? Musiqdən. İdmandan. Ha, idmandan. Nə alım sağa? Biraz belə dursan, mən səni görəm. Telefon. Telefonu nə edirsən sən? Bax, telefon alacaq sənə, oxumayacaqsan. Bütün gün telefonda qalacaqsan. Bəlkə sənə bir də başqa bir skuter alaq, yenə bilim, PlayStation-dan. Ya da sənə gedib başqa bir şəhərə gəzək.